Bakıda uşaq evlərinin birində sanitar qaydalara riayət olunmaması, uşaqların seçili yataqlarda yatması ilə bağlı sosial şəbəkələrdə video yayılıb. Unikalor xəbər verir ki, görüntülər Bakışəhər Xətai rayonu 3 aylı uşaq evində çəkilib. Çəkiliş olduğunu görən işçilər məsələni örtbasır eləməyə çalışsa da, antisanitar qaydalar açıq-aşkar görülüb. Baxın. Gidin orada baxın, burada baxın. Düzdür qızım? Bura dəyişilmir. Bizə dedilər ki, bura dəyişilir. Düzdür? Amma faktora dəyişilibdir. Mən deyirəm ki, burada haqsızlıq baş alıb gedir. Bu pastellər, baxın, indi dəyişildi də. Bu oranın pastelləri dəyişilmir. Buranın pastelləri şaxdır. Buranın pastellərinə baxın amma. Baxın, buranın pastelləri baxın nə gündədir. Demək, bura dəyişil. Nə nazik yerlərdir bunlar. Ona görə bu uşaqlar xəstə düşür də. Bu nə nifrətdir. Burada uşaq yatar. Bu nə iyidir. Bax, bu nə zibildir. Baxın, burada az yaşlı uşaq yatar. Bu nədir belə? Kızım, bu üç altından. Xanım, altı üstü. Bu xəstəlikdir də. Özü xəstəlik mənbəyidir. Xanım, bu nədir belə? Nədir bu xanım? Sən yerin haradır, göstərdin. Bu döşəyidir, buradır. Kızım. O altdan salmışıq ki, döşəyidir. Xanım, bu xəstəlikdir. Bunu yumaq lazımdır da, dövlət verə bilər. Dövlət vermir ki, belə kirdən saxlayın. Dövlət sizə verə bilər. Hanı ütüsüz? Qaç. Bu pastel kraxmanla, ütü ilə olmalıdır. Kirə baxın, yaxından göstərim sizə. Xanım, yaxından göstərim. Əgər bu kiri görürsünüz də. Baxın, uşaq özü. Niyə baxın? Xanım, uşaq eləyir bu. İyiniyin də bunu bir dənə yağ iyilənir. İyiniyin də bir dənə bunları. Xanım, iyiniyin bunları. Numayın da. Xayiş eləm bir dənə onları iyiniyin. Ay xanım, bura iş istəyirsiniz iyiniyin də. Siz dediniz ki, mən burada nəzarət eləm. Nəzarət edən məkimə. Həkim sən də iynə onu. Yoxa bir də iynəsi. Yolmalıdır da burada. Yolmalıdır, dövlət gətirib yumalıdır. Yumamısan. İyidir, plastinaların iyisinə bax. Yaxşı, bir deyil, gələ. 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 Deyil, buna bax. Gələ, bütün hamısını açın. Hanım. Can, bunlar VIP-dir. Bunlar, ay qız, bunlar müəllim yeridir, ya texniçka yeridir. Bir yorgan, bir plastina, bir adiyal, bir döşək, bir yorgan. Hanım, burada üstünü oxuyun. Kimlər yatır burada? Bu qalınlıqda kimlər yatır? Bax, tərbiyəçi...